Sonuncu dəfə bir-birini məktəb illərində görən keçmiş sinif yoldaşları 41 ildən sonra Bakıda bir araya gəliblər. Bəlkə də bu görüş illər əvvəl baş tuta bilərdi. Amma qismətə baxın ki, Zəngibasarlıların görüşü indi qədim torpaqlarına qayıtmaq ümidi yarandığı bir zamanda gerçəkləşib. Bugün onların danışmağa yalnız xatirələri yox, həm də gələcək haqqında qurduqları planları var. Keçmiş sinif yoldaşlarının görüşündə iştirak edən əməkdaşımız Leyla Behbudlu təəssüratlarını bizimlə də bölüşəcək. Vaxt var idi onlar bir part arxasında otururdular. İndi isə bir masa arxasında əyləşib düz 41 illik həsrəti qeyd edirlər. İllər onlardan çox şey alıb aparsa da, doğmalıqları bir-birlərinə hörmət və sevgiləri ilk gündə olduğu kimi qalır. Onlar Qərbi Azərbaycanın Zəngibasar rayonundandır. 1970-80-ci illərdə Zəngibasardakı orta məktəbdə bir sinifdə oxuyublar. Bu masada kimlər yoxdu ki, sinif rəhbərindən tutmuş sinif nümayəndəsinə kimi, sinifin ən dəcəlindən ən sözə baxanına qədər hər kəs buradadır. Bu masada nələr yoxdu ki, biraz sevinc, biraz qəhər, biraz həsrət, biraz xoşbəxtlik və 41 ilə sığmayan xatirələr, qayğısız məktəb illəri, atalı-analı günlər, yeniyetməli, gənclik. Əsasıysa Zəngibasarlı günlər var bu masada. İndi bu masa arxasında pis oxuyan da yoxdur, yaxşı oxuyan da, dəcəllik edən də yoxdur, cəza verən də. İndi hər biri yaşa dolduqca, kaş ki həyatda qarşılaşdığımız çətinliklər sinifin bir küncündə tək ayaq üstə dayanmaq cəzası qədər asan olaydı, deyir. Kərəm müəllim bu sinifə dərs deyəndə 26 yaşı vardı, indi isə 70-i haqlayıb. Bir zamanlar bunlar balada körpə bir uşaq, balada bu qız ki, bunlardan biraz böyük. Mənim qarşımda oturublar, indi bunların hər birisi ağbiçək, ana, nənə, evdar qadın, bunların hamısı baba olublar, axsaqqal olubdular. Biz 10 il oxumuşuq bir yerdə, demək Kərəm müəllim sinif rəhbərimiz gəldi, 6-cı sinifdə biz oxuyanda sinif rəhbərimiz olub. Mən də elə 6-cı sinifdən 10-cu sinifə kimin 5 il sinif qom olmuşam. Sinifin yaxşı kimi oxuyan şagirdi də olmuşam. 41 ildir məktəbi bitirmişik. 41 ildən sonra mənə zəng gəldi kifayətdən. İnansız nə tək sevindim. Sevincimin həddi odur, yoxdur. Bir zamanlar onları bir-birinə bağlayan Zəngibasar rayonuydu. Vətəndən didərgin düşmüş bu insanlar indi ayrı-ayrı şəhərlərdə, hətta başqa-başqa ölkələrdə yaşayırlar. Sevincləri yerə göyə sığmasa da, onların ən çox ürəklərini göynədən Zəngibasarla bağlı xatirələrdir. Onları bu masa arxasında yenidən birləşdirən səbəb isə 44 günlük vətən müharibəsində əldə etdiyimiz qələbənin bəxş etdiyi xoşbəxtlik, verdiyi qürurdur. Bunu əsas mənim sinif yoldaşım Cavanşir təşkil edib, sağ olsun. Bütün uşaqları o bir araya yığıb. Sonra hamımız zəngləşmişik. Daha bu sevincin həddi hüdudu yoxdur. 41 ildən sonra inana bilmirik hələ ki, biz bir-birimizi görmüşük. Burada görürük, tanımadıq bir-birimizi. Çox çətin oldu. Bəlkə də 2 ayda axtarırdıq biz bir-birimizi. Yəni burada Gəncədən gəlib, Şəmkirdən gəlib, Moskvadan gəlib sinif yoldaşımızın biri, biri başqa nə bilim şəhərdən gəlib. Ermənistanın Masis rayonunun Məşəd Əzbəyov adına orta məktəbi bitirmişik. Yəni bizim sinifimiz çox mehriban sinif olub. Mehriban olduğundan görə bu ürəkdən gələn bir hissdir. Kifayət xanımla məsləhətləşdik. Bircə 51 olub uşaqların hamısının nömrəsini oradan buradan tapıb, yəni bunu təşkil elədik. Ümrümüzün ən gözəl günləri bu uşaqlarla keçir. 38 ildir Rusiyada yaşayan Şakir Quliyev deyir ki, vətən müharibəsində əldə etdiyimiz tarixi qələbə ölkə hüdudlarından kənarda daha çox hiss olunur. İndi biz qürurla başı dik gəzə bilirik hər yerdə. Allah Teala bizim şəhidlərə rəhmət eləsin, qazilərə can sağlıq versin. Düzdür, vətəndə o hiss olunmur. Ancaq qıraq yerdə elə çox variantlar olub ki, biz bir moment başımızı aşağı silmişik. Salmışıq, Rusiyadan götürürəm, torpağa görə, yəqin ki, biz onlardan döyüşdən qorxmamışıq. Prosto, baxsan, 3 dənə Rusdur, 1 dənə erməndir, Rus onun tərəfini deyəndə istər-istəməz başımızı aşağı salırıq. Mən indi bilirəm ki, tam mənim onuna da deməyə sözüm var.
Zəngibasar rayonu Qərbi Azərbaycanda, yəni indiki Ermənistanda yerləşən ən qədim bölgələrimizdən biridir. 1937-ci ildə ümumi sahəsi 170 kvadrat kilometr olan Zəngibasar rayonu yaradılıb. Mərkəzi vaxtı ilə Uluxanlı kəndi olub. Ermənilər Uluxanlı kəndinin adını düz 4 dəfə dəyişiblər. 1920-ci illərdə kəndin adı dəyişdirilərək Nərmanlı, 1937-ci il dekabrın 31-də isə Zəngibasar qoyulub. Qısa müddət sonra Zəngi çayının Razdan adlandırılması ilə kəndin adı da Razdan olub. 1950-ci ildə bu ad da Masislə əvəz edilib. 1971-ci ildə kənd şəhər tipli qəsəbəyə çevrilib. Biz qədim Uluxanlıdanıq. Yəni o torpaqların hamısı bizimdir. İnşallah Allahın kimi hamımız qaydacaq o torpaqlara. Bəli, bu həqiqətən elədir. Biz olağan içində yaşaya-yaşaya onlarla döyüşmüşük. Yəni biz onlardan qorxmamışıq. Tarixən Zəngibasar rayonunun kəndlərindən 21-ində ancaq azərbaycanlılar, 6-sında çoxu azərbaycanlılar olmaqla həm də ermənilər, 5 kənddə isə yalnız ermənilər yaşayıb. 1948-49-cu illərdə kəndin əhalisi zorla Azərbaycanın indiki Şirvan şəhərinə deportasiya olunub. Boşalmış azərbaycanlı evlərində isə müxtəlif xarici ölkələrdən köçürülmüş ermənilər yerləşdirilib. Sonralar Uluxanlıdan deportasiya olunmuş əhalinin bir qismi geri qaytarılsa da, 50-ci illərdən kənddə ermənilər üstünlük təşkil etməyə başlayıb. 1988-ci ilin əvvəllərində isə ermənilər Qarabağ məsələsini qaldırdıqdan sonra rayonda yaşayan hər kəs digər həmyerlilərimiz kimi vətənlərindən didərgin düşüblər. Müsahiblərim deyir ki, düz 10 il bir məktəbdə oxudular, amma aldıqları ən böyük dərs erməni qonşularının nankörlüğü oldu. Səhər-səhər dururduq. Ki, bizim torpaqda, aramızda setqayda bari yox idi. Hər səhərdə odur ki, erməni qonşu setqanı çəkib, istəyir bizim torpaqdan qarış-qarış götürsün. O çəkirdi, səhər tezə babam rəhmətlik dururdu. Babam da setqanı özünə dən çəkirdi. Yəni, elə ermənilərlə biz elə yaşanmışıq. Yəni, həmişə bizə paxıllıq eliflər, həsədə paxıllar bizə. Müsahiblərimin bitirdiyi Məşədi Əzizbəyev adına orta məktəb Azərbaycan tarixində mühüm yer tutur. Təhsil müəssisəsinin 140-a yaxın yaşı var. Hətta 1887-ci ildə Cəlil Məmmədquluzadə bu məktəbə təyinat alıb və uzun müddət burada çalışıb. Məktəbdə onlara erməni dilində dərs keçilirdi, özü də erməni müəllim tərəfindən. Burada hamımızda erməni dilini natiq bilirik, başa düşürük. İndi mən nifrət edirəm, unutmuşam ucu. Ömür boyu biz ermənindən qorxmamışıq. Erməni qandan qorxandı. Erməni bir dənə balaca barmağı qanadı, erməni qorxur. O mənə türk deyəndə deyirdim, ya yes, makur türkəm, ya mən təmiz türkəm mən. Axırıncı dəfə o məktəbdən çıxan da yenə mən olmuşam. O məktəbə iki dənə qapısına belə taxta vurub mıxlamışam, oradan da çıxıb gəlmişik. İndi onlar bir gün nə vaxtsa Zəngibasara dönəcəkləri ümidi ilə yaşayırlar. Deyirlər, bax elə həmin gün bu masanın ən gözəlini elə orada, doğma torpaqlarda quracaqlar.